Hər vaxtınız xeyir olsun Könül. Bəli, Füzulidən salamlayırıq. 44 gün müddətində Ermənistan silahlı qüvvələri istər əvvəlki təmas xəttinə yaxın yaşayış məntəqələrini, istərsə də təmas xəttindən uzaqda yerləşən yaşayış məntəqələrini hədəf aldı. Əlbəttə ki, onların məqsədi dinç əhalini qorxutmaq, öldürmək, evləri dağıtmaq, yandırmaq idi. Düzdür, onlar məqsədlərinə çata bilmədilər. Şəhid olanlarımız da oldu dinç əhalidən. Evlər dağıldı, məktəblər, bağçalar, infrastruktur ziyan gördü. Amma buna baxmayaraq elə müharibə yekunlaşan kimi bütün yaşayış məntəqələrində ölkə başçısının göstərişinə uyğun olaraq təmir, bərpa və yenidən qurma işlərinə start verildi. Elə biz də hazırda Füzuli rayon ərazisindəyik. Onu qeyd edim ki, ölkə ərazisində 11 rayonda Ermənistan silahlı qüvvələri tərəfindən müharibə vaxtı dağıntılar törədildi. Elə o rayonlardan biri də Füzuli rayonu idi ki, Füzuli rayonunun da 15 yaşayış məntəqəsində vətəndaşlara məxsus evlər, yaşayış və qeyri-yaşayış obyektləri dağıdıldı. Və biz də hazırda Füzuli rayonunun Arayatı kəndi ərazisindəyik. Elə burada da qeyri-yaşayış obyektinin kənd icra nümayəndəliyinin inzibati binasıdır ki, bu da düşmən tərəfindən dağıdılmışdı. Hazırda onun tikintisi həyata keçirilir. Ümumilikdə Füzuli rayon ərazisində 44 gün müddətində 355 yaşayış və qeyri-yaşayış obyekti zərər görmüşdü ki, onların da hər birinin təmiri həyata keçirilib. Demək olar, 355 yaşayış, qeyri-yaşayış obyektindən təmirə ehtiyac olanlardan ona qədəri qalıb, qalanların hamısında işlər yekunlaşıb və öz sahiblərinə təhvil verilib. Həmin 44 gün müddəti boyunca Füzuli rayonunun müxtəlif yaşayış məntəqələr ərazisində 13 fərdi yaşayış evi və 1 qeyri-yaşayış obyekti tamamilə dağıdılmışdı. Həmin 13 fərdi yaşayış və yaşayış evindən 7-si yenidən tikilərək öz sahiblərinə təhvil verildi. Onlar 5 otaq, 4 otaq, 3 otaqlı evlər idi. 7-si təhvil verilib, qalanlarında isə son tamamlanma işləri həyata keçirilir. Yaxın günlərdə də həmin evlər də öz vətəndaşların istifadəsinə veriləcək və hazırda da onlardan da bir qeyri-yaşayış, dediyim kimi bir qeyri-yaşayış obyektidir ki, bunun da tikintisi davam etdirilir. Könül, Füzuli rayon ərazisindən tikinti ilə bağlı müharibə vaxtı zərər görmüş və dağıdılmış tikintilərlə bağlı ən son məlumatlar bunlar idi. Və onu da vurğulayım ki, yerdə qalan həm yaşayış, həm qeyri-yaşayış obyektlərindən tikintisi və təmirə ehtiyacı olanlar, yəni yerdə qalanların da yaxın vaxtlarda təmir tikinti olunaraq vətəndaşların istifadəsinə veriləcək. Füzuli rayonundan tikinti təmirlə bağlı ən son məlumatlar bunlar idi. Buyurun. Təşəkkür edirəm, çox sağ olun ətraflı məlumata görə.